Mən 15, 16, 17 il burada yaşayıram. Bir mən həyatımın küçəsim, baxın günlə gündür mənim küçəm. Mən nəvələrim dərsə gedə bilmir. Ayaq buradan bir şey giyindirim, ayaqqabının üstündən şey giyindirim. Nəron, kronka giyindirirəm ki, məktəbə təmiz geçsin. Belə olmaz axı mən. Kanalımıza müraciət edən Sumqayıt şəhər Zeynalabdin qəsəbəsi Ağamolla küçə sakini Rəfiqə Balakşiyeva bildirir ki, 17 ildir o bu ünvanda yaşayır və illərdir yolları bərbad və keçilməz vəziyyətdədir. O əlavə edir ki, bununla bağlı aidiyyatı orqanlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Gördüyünüz kimi həmin bu küçənin bərbad vəziyyəti illərdir müraciət olunsa da sakinlərin dediyinə görə baxılmır. 17 il burada yaşayıram. Bir mən həyatımın küçəsim, baxın günlə gündür mənim küçəm. Mənim nəvələrim dərsə gedə bilmir. Ayaq buradan bir şey giyindirim, ayaqqabının üstündən şey giyindirim. Bir nəron, kronka giyindirirəm ki, məktəbə təmiz geçsin. Belə olmaz axı mən. Mən nə vaxtda deyim ki, mən kronka giyindirirəm, uşağın ayaqqabının üstündən giyindirirəm. Belə lotka lazım ki, gəl burada uşaqlar keç, sürsünmən lotkanın içində. Belə şey olar sən Allah. Nə vaxtda deyim biz belə dözməliyik. Mən neçə dövr dözə bilmirəm. Mən 3 dənə nəvəm gedirik buradan. Her yer müraciət eləmişəm. İcra hakimiyyətinə, bələdiyyəyə her yer şikayet eləmişəm. Baxan yoxdur. Ha, olunacaq, olunacaq. 15, 16, 17 il mən hələ heç görmürəm mən. Belə olmaz axı mən. Nə vaxt deyim mən uşaqları qalıb geyindirməliyəm. Buna al başqa ayaqqabıyı, məktəb geçsin başqa ayaqqabıyı. Ya kronka geyindirəm ayaqqabının üstündə. Elə şey olar. Mən hansı dövrdə yaşayıram mən? Hansı dövrdə yaşayıram mən? Mən bir başa salam ki, mən hansı dövrdə yaşayıram mən? Nə vaxt deyim belə olmalıdır. Ama bir əncam eləyəndə bu işə bir baxın görüm də. Votka lazımdır. Yağış yağan kimi, qar yağan kimi bura votkana gəl, sürü. Minəsən kürəsən. Cəmai üstən sürəndən gəl, qaranlıq zulmatdır. Narkomanlıq da başarıb gedir. Qorxudan cəmai gəlin çıxa bilmir bayra. Qız uşağını biz bayra bıraxa bilmir. Bir dən bagaj da göndərə bilmir uşaqlar. Belə şey olar sən alır. Nə işıq düzətmirlər, nə bu yolları düzətmirlər. Neynəməliyik biz? Bəs durum da daim.